Cənab Prezidentin ölkəmiz qarşısında xidmətləri nəticəsində biz bugün Azərbaycanın nəinki regional, hətta qlobal oyunçular səviyyəsində öz maraqlarını qorumaq qabiliyyətinin, öz milli maraqlarını irəli sürmək qabiliyyətinin şahidiyik. Azərbaycan həm insan sayına görə, həm ərazisinə görə bəlkə də dünyanın böyük ölkələri ilə müqayisə olunmur. Sırf bu göstəricilərə görə. Ancaq biz son zamanlar Cənab Prezidentin uğurlu fəaliyyəti nəticəsində bu middle power, orta güc ölkəsi kimi formalaşdığının şahidi olmuşuq.